İqtisadi artım 5%-dən çoxdur. Müharibədən çıxmış ölkə üçün bu gözəl bir aldı. Qeyri-neft iqtisadiyyatımız 7,2% artıb. Bu da onu göstərir ki, qeyri-neft sektorunun inkişafı ilə bağlı bizim bütün planlarımız həyatda öz əksini tapır. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev yanvarın 12-sində yerli televiziya kanallarına müsahibəsində deyib. Həm ümumi sənaye istehsalı artıb 5%-dən çox və qeyri-neft sənayemiz də 20%-a yaxın artıb. Və bu hesab edirəm ki, dünya miqyasında bəlkə də ən yüksək göstəricidir. Çünki neft amilini biz kənara qoysaq, real iqtisadi və sənaye artımı məhz bu rəqəmdə özünü əks etdirir. Bizim valyuta ehtiyatlarımız artıb, baxmayaraq ki, böyük xərclərimiz olub keçən il, xüsusilə Qarabağ və Şərqi Zəngəzur bölgəsində və digər ölkəmizin digər yerlərində investisiya proqramı tam icra edilmişdir. Buna baxmayaraq, 2,5 milyard dollar valyuta ehtiyatlarımız artıb. Və bildiyiniz kimi mənim ümumi hökumətə göstərişim ondan ibarət idi ki, biz valyuta ehtiyatlarının azalmasına imkan verməməliyik. Və əgər lazım olarsa, xərcləri, xüsusilə investisiya xərclərini bir qədər azaldıb, amma valyuta ehtiyatlarımızı sabit saxlamalıyıq və çalışmalıyıq ki, artıraq. Çünki bu bizə iqtisadi müstəqillik verir. Və iqtisadi müstəqillik olmadan siyasi müstəqillikdən danışmaq mümkün deyil. Azərbaycan unikal, bəlkə də nadir ölkələrdən biridir ki, bizdə xarici ticarət balansının saldosu həm müsbətdir, çünki dünyanın əksər ölkələrində idxal, ixracı üstələyir. Bizdə isə ilin yekunlarına görə ixrac, idxalı böyük dərəcədə üstələyib, və müsbət saldo 10 milyard dollardan çoxdur. Və hər bir iqtisadiyyatla məşğul olan adam yani bunun nə dərəcədə əhəmiyyətli olmasını görür və ilk növbədə manatın sabit qalmasına, əlbəttə ki, bunun ən böyük təsiri var və uzun illər ərzində manat sabitdir və həm ölkə əhalisi bundan faydalanır, manata inam böyük dərəcədə artıb və manat depozitlərinin həcmi artır və ümumi depozitlərin balansında artıq üstünlük təşkil edir və investorlar üçün də bunun çox böyük faydası var, çünki investorlar da görürlər ki, milli valyuta sabitdir və belə olan halda investisiyalar, o cümlədən xarici investisiyalar daha böyük həcmlə təşkil oluna bilər. Prezident İlham Əliyev müsahibəsində həm də qeyd edib ki, yanvarın 13-də ölkəmizin həyatında çox önəmli hadisə baş verəcək. Xarici investorların hesabına Azərbaycanda böyük külək elektrik stansiyasının təməli qoyulacaq. 240 megavatlıq külək elektrik stansiyasının təməli qoyulur və vəsaiti 100% investorlar özləri təmin edəcəklər. Yəni, bu ölkəmizin inkişafına, gələcəyinə inamın təzahürüdür. Ona görə bütün bu iqtisadi rəqəmlər sadəcə olaraq statistik rəqəmlər deyil. Adi vətəndaş üçün bəlkə də bu rəqəmlər o qədər böyük əhəmiyyət kəsb etmir. Ancaq hər bir vətəndaş öz həyatında bu rəqəmlərin və bu nailiyyətlərin nəticələrini təbii olaraq hiss edir. Bir də bizim ixracımızla bağlı planlarımız həyata keçirilir. Qeyri-neft ixracımız 40%-dən çox artır. Və bu imkan verir ki, biz valyutanı təkcə neft-qaz hesabına yox, eyni zamanda digər məhsullar hesabına ölkəmizə gətirək və nəzərə almalıyıq ki, ölkədə əhali artır, deməli, tələbat artır, daxili istehlak artır və belə olan halda qeyri-neft ixracını artırmaq doğrudan da böyük, necə deyərlər, nailiyyət sayıla bilər. Bütün bu rəqəmlər, yəni keçən ilin rəqəmləri deyil, bu rəqəmlərin təməlində uzun müddətli iqtisadi strategiyamız dayanır və keçən il bu strategiyanın biz çox gözəl nəticələrini görmüşük. Bu ilə gəldikdə isə bu ilin büdcəsi, bu da keçən ildə əldə edilmiş nailiyyətlərin hesabınadır, tarixdə ən böyük büdcə olacaq, büdcə xərcləri
təxminən 30 milyard manata çatacaq. Və müharibədən təzə çıxmış ölkə üçün bu nailiyyətlər doğrudan da onu göstərir ki, iqtisadi sahədə çox gözəl mənzərə vardır.